Axşamınız xeyir olsun, dostlar. Bilirəm ki, çoxunuz məndən hal-hazırda bu videonu gözləyirsiniz. Məni yaxşı tanıyan hər kəs rəy bölməsində düzünü tapmışdılar. Bəli, bu bir klipdən görüntüdür və bizim inşallah ki, Ülvi ilə çox gözəl bir proyektimiz var. Bu ayın sonu təqdim etməyi düşünürdük. Amma bu boyda PR-dan sonra düşündük ki, elə sabah çıxardaq, amma montajımız, klipimiz hələ tam hazır deyil. Çünki dünən çəkilibdi klip. Çox gözəl bir mahnı ərsəyə gəlir. Mənim sevgilim falan yoxdur. Sadəcə olaraq klipdə olan bir kadrlardır. Storydə gördüklərinizdə, o maşında, o koftalarda, hamısı storylərdə gördükləriniz rayonda çəkilən bir klipdir və klipdə hamınızı görəcəksiniz. Çox maraqlı bir layihə gəlir. Yəni demək istədiyim odur ki, bu sadəcə bir PR-dır. Mən evlilik, sevgili bunları düşünmürəm.